Zakatalada çoban yüksək dağlıq ərazidə sıldırımlı qayadan yıxılaraq ölüb. Rayonun Muxaq kənd sakini 50 yaşlı Əmir Ramazanoğlu Ağayev rayonun Sabunçu kənd inzibati ərazisinin yaxınlığında Daşkəsən adlanan yüksək dağlıq ərazidə sıldırımlı qayadan dərəyə yıxılıb. Əmir Ağayev 20 iyul axşam saatlarından 21 iyul günorta saatlarına dək yıxıldığı yerdə ağır yaralı vəziyyətdə tək və köməksiz qalıb. Ağayev onunla birgə çoban işləyən yoldaşları yıxıldığı ərazidən tapıb kəndə gətirən zaman aldığı ağır xəsarətlərdən yolda dünyasını dəyişib. Mərhumun ölümünün dəqiq səbəbini aydınlaşdırmaq üçün meyit məhkəmə tibbi ekspertiza və patoloji anatomiya birliyinin Zaqatala rayon şöbəsinə təhvil verilib. Faktla bağlı Zaqatala rayon prokurorluğunda araşdırma aparılır.